Nətər qəlbi qırıq analarıyıq ikən. Bizim nətər deyim, qıraqdan kiməsə ehtiyacımız var ki, bizim könlümüzü ala, bizə bir xoş sözüyə, mənəvi dəstək ola ki bizə. Biz analar, mən həmişə deyirəm ki, əgər mən iki oğlun qabağında dayanıramsa, ayaq üstə gəzə bilirəmsə, analar siz də bacarın gəzin. Balalarımızı yaşatmaq üçün. Vay Samirə balanın, şəhadəti mübarək olsun. Yeri cənnət olsun. İmam Həsən, İmam Hüseynin qulluqçusu olsun. Bütün şəhid balalarımız, hamısı onların qulluqçusu olsun. Çox sizə xahiş edirəm, şəhidin anaları. Ayaq üstə dayanmağa cəsarət edin. Özünüzü əyməyin. Başınız uca olur. Gündə 7 dəfə qəddiniz əyildiyinə baxmayaraq, həmişə ayaq üstə, balalarınız yetim qalmamaq üçün. Onlar hələ yetimdir, siz yaşayırsınız. Bu ataların məsəlidir, deyir, evlad atadan yetim qalmır, anadan yetim qalır. Başlayın ki, həmişə evladınızı gəlin özünüz ziyarət edin, onlara dayaq durun. Sağ olun müəllim, biz dediyin kimi varsan, həmişə bizimləsən. Şəhidlərimizlə, kəndimizin ailəsinlə, mən bir dəfə də Qəhrəman Yunusun tədbirində iştirak elədim. Dedim, vəzifə olmaqla deyil, vəzifə müvəqqətidir. Bütün şəhidlərin qarşısında baş əyirəm, uzaqdan gələn qonaqların, anaların qarşısında baş əyirəm. Mən də bir ana, nənə kimi, bütün şəhidlər nənəsiyəm. Qızıl Hacılının bütün elin anasıyam. Qızıl Hacılının adından deyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Qanları bahasına, kəfənləri bayraq oldu. Maşınları, toy maşınları, skor olan oğlanlara. Bəy otaqları, məzar olan oğlanların qarşısında baş əyirəm. Şəfi Evdaşqının anasıyam. Mən də bütün şəhidlər anasının qarşısında baş əyirəm. Baş əyirəm ki, ona görə ki, 30 il alınmayan torpağı aldılar qanları bahasına. Mənim oğlum çağırılmamışdı, öz-öz könlü ilə getmişdi. Mən bu dünyada dostlarını, valideynlərini atdı daşqın, getdi vətəni, o dünyadakı şəhid dostlarını tutdu. Mən bir daha Sahiliyə deyirəm, o dünyada, biz təbrikdən qabağa bizim oğlanlar gəlib onları təbrik ediblər. Dözümlü olmalıyıq. Əlbəttə ki, bir valideyn üçün bunun nə səbri var, nə dözümü var. Amma yenə də başınız sağ olsun, başınızı dik tutmalısınız. Mən də Daşqının anası kimi bütün şəhidlər anasının qarşısında yenə deyirəm, baş əyirəm. Oğlumun cənnətdəki ilk doğumu mübarək olsun. Ağdam şəhidi Fərz Aliyev Samirin anasıyam. Mən də bugün gəlmişəm Sahil balamın ad günün təbrik eləməyə. Cənnətdəki ad günün təbrik eləyirəm. Nə deyim, deyim ay balam, ad günün mübarək olsun. Yoxsa deyim, şəhadətdəki birinci günün mübarək olsun, ilin ad mübarək olsun. Sevincinə kədər qatan, soyuq səngərlərdə yatan, şəhid zirvəsinə çatan, şəhid anasına qurban. Toyu olan ya olmayan, nişanəsi də qalmayan, balasını yetim qoyan şəhid anasına qurban. Nə qədərdir əziyyəti, gözünə görünməz qəti, çəkir dözülməz həsrəti şəhid anasına qurban. Yuxudan narahat duran, gecə ürəyi oğlan, göz yaşı ilə lay lay quran şəhid anasına qurban. Könüləm dədəm ələsgər, peyğəmbərdən məsəl gələr. Allah sevən şəhid ölər, şəhid anasına qurban. Onun yarına qurban, balasına qurban, bacısına qurban. Hamımızın balamızı sizin balanız, sizə qurban olum. Dərdinizə qurban olum. Allah rəhmət eləsin. Cənnətdəki ad günü mübarək olsun. Sizi Allah var eləsin. Sağ ol qardaş. Mən müəyyən rayonlarımızda olmağına baxmayaraq, şəhid adalarında olmağına baxmayaraq, yəni bir çox başçılara, bir çox rayon başçılarına, nisbətən yox, çox böyük təxsirlə duyuram ki, deyirəm ki, sağ olun ki, sayırsınız, seçirsiniz. Cənab Ali Başbuğa seçəndə bildi kimi seçmək lazım. Məlumdur ki, qəhrəman görən boya, qəhrəman da başçı gəlmək lazım. Saymırlar, tanımırlar. Sağ olun. Adil elə deyirsən, adil xayisində. Adil ki, min geçirin, icra hakimiyyəti bir dənə şəhid ananın qapısını tanımır. Bir dənə qulaq açmışında şəhidin ad günündə iştirak eləmir. Elə icralardır. Hər bir yerdə şəhidlər.
bacı da bizim kentçidir, görün bu arada. Bilirim, dedi. Sevdan Can'a da. Evet. Evet. Her ikisi de yemek görün bu elebilir ayrıntı. Hem de kızım hazır elebilir. Minge çevirdi. Minge çevirdi. Haçan değil. Ödüm görün bu öyle yani. Haçan geldi. Haçan gelin nerede kızım? Ne bak, telefon anlaştı. Bir yerde gidelim. Başta gel. İkimiz de kızıl hazırlık kızıyız. İkimiz de iki evladınız şehit olup istiyorum. 22'sinde. Ne bak, 22'sinde bizim Tapkara Koyunlu'da. 27'si. 27'si. Oradayız. Gelelim. Siz de iştirak ediyorsunuz. Aziz izleyicilerimiz, hal-hazırda Ceremboy'dayıq. Gördüğünüz gibi icra başçısı şehit analarıyla piyada şehit ailesine yürüyüş edir. Eşik olsun. Evvela her birinizi salamlayıram. Mən Coranboy rayon icra hakimiyyətində vətən müharibəsi qaziləri və şəhid ailələrlə işin təşkili şöbəsinin müdürü vətən müharibəsi qazisi ehtiyatda olan Azərbaycan zabiti baş leytinant Elnur Xəllov. Əvvələ əziz analar, hər birinizi salamlayıram, hər birinizin əllərindən öpürəm. Bugün bizim şəhidimizin cənnətdəki ilk ad gününə biz yığışmışıq. Şəhid anamıza, şəhidimizin yaxınlarına, Coranboy rayon icra hakimiyyəti başçısı adından, öz adımdan başsağlığı verirəm, ailəsinə səbir diləyirəm. Arzularım, diləklərim digər şəhidlərimiz üstündə eynidir. Bildiyimiz kimi, möhtərəm prezident Cənab Ali Başkomandan İlham Əliyevin müvafiq göstərişinə əsasən bütün rayonlarda olan icra hakimiyyətlərində müvafiq qazilərlə və şəhid ailələrlə iş üzrə şöbələr açıldı və o şöbələrdə işin təşkilində mütləq şəkildə Cənab prezidentimizin göstərişi ilə İşçi şəxslər vətən müharibəsi qazilərindən təyin olundu. Bu, o deməkdir ki, hər bir qazi, hər bir şəhid ailəsi bizim üçün çox dəyərlidir, qiymətlidir. Bugün də biz Coranboy rayon icra başçısı Cənab Məhərrəm Quliyevin sərəncamına əsasən onun göstərişi nəticəsində Coranboy rayonunda o bizə bir göstəriş vermişdi ki, bütün şəhid analarına Şəki çalağayısı paylanılsın. Çünki rayonun istənilən yerində, ölkənin istənilən yerində bu xəbər ictimailəşdirilir deyə, bu xəbər yayılır deyə hər yerdə bilinəcəkdi ki, artıq bu çalağaydan istifadə edənlər şəhid analarıdır, bizim analarımızdır. Hər birimiz bu müqəddəs varlıqların, bu insanların övladıyıq. Hər birimiz. Mən bu günlərim onu çatdırmaq istəyirəm ki, hal-hazırda digər qonşu rayonlarımızdan da bizim şəhid analarımız, qonaqlarımızdır. Lakin bizim əlimizdə olan 3 ədəd Şəki çalağayısını 3 nəfər, indi bugünkü gündə 3 nəfər şəhid anamıza verəcəyik. Lakin Cənab Məhərrəm Quliyevin tapşırığına əsasən bu ayın sonunda digər şəhidimizin ad günündə keçiriləcək, həmin ad gününə hər biriniz digər yerdə qalanlar dəvətli olacaqsınız və həmin ad günündə yerdə qalan çalağayı verilməyən əziz müqəddəs analarımıza çalağaylar paylanılacaqdır. Bugün sizlərin hüzurunda mən Coranboy rayon icra hakimiyyəti adından şəhid analarımıza gördüyünüz çalağayları paylayıram. Hər birinin qarşısında baş əyirəm. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə tez bir vaxtda şəfa diləyirəm. Allah rəhmət eləsin. Məkanları cənnət olsun. Onlar bizim fəxrimizdir. Onlar bizim qürur yerimizdir.
her zaman, her dəqiqə mən və digər insanlar, Azərbaycanlılar, qanında Azərbaycanlı qan axan, Türk qanı axan şəxslər hər biri şəhidlərimizlə qürur duyur və fəxr hissi keçiririk. Sağ olun. Allah var eləsin sizə. Sizin üçün paylamısınız. Allah var eləsin sizə. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Dada görmə, rahatsızlıqla görmə. Bu söz bir təqdimi rüfətə verilir. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Kebetala. Torpaqlarımız uğrunda, torpaqlarımızın müdafiəsi uğrunda şəhid olmuş bütün qəhrəman şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Öz adımdan və bütün Azərbaycan dindarları adıyla Allahdan rəhmət diləyirəm cəmi şəhidlərimizə. Ruhları şad olsun və bütün şəhidlərimizin valideynlərinə, yaxınlarına və əzizlərinə Allahdan səbir diləyirəm. Mən Əliyev Orxan Zülfüqaroğlu, 1-ci Qarabağ müharibəsinin 2-ci qrup müharibə qazisiyəm. Azərbaycan Respublikası Qarabağ müharibə əlləri veteranlar şəhid ailələşdirmə birliyi Görənbora filialının sədiriyəm. Bildiyiniz kimi Görənbora rayonu həm 1-ci Qarabağ müharibəsi dövründə, həm 2-ci Qarabağ müharibəsi dövründə çox sayda şəhid vermişdir, bir çox döyüşçüsünü yaralanaraq qazi olmuşdur və bugün şəhidlərimizdən birinin ad günüdür və biz ad gününə toplaşmışıq. Onu da bildirmək istəyirəm ki, biz müharibənin ilk günlərindən hər bir şəhid ailəmizin yanında olmuşuq, istər onun dəfnində, istər ad günlərində, başda Məhrəm müəllim Quliyev olmaq şərti ilə hər bir şəhidimizin hər zaman yanında olmuşuq və yanında olacağıq. Bu gün də sizin iştirakınızla sahil qardaşımızın cənnətdəki ilk ad gününü qeyd eləmək üçün bura toplaşmışıq. Allahdan bütün şəhidlərimizə rəhmət, qazilərimizə can sağlığı və şəhid analarının da başlarını diş tutub və səbir olmaqlarını diləyirəm. Biz də Kanal 21 olaraq və Kanal 28 olaraq sizlərdən çox razı qaldıq. İcra başçısının hətta elə bir şahid olduq ki, öz xidmətinin başını ilə şəhid valideynlərini yola saldı. Çox sağ olun. Biz də sizdən razı qaldıq. Yəni, bunu kimisə xoşu gəlməsi üçün demirəm mən. Məhrəm müəllim Quliyev rayona təyin olunduğu ilk gündən hətta onda müharibə getmirdi. Elə ilk qəbuldan çıxdıqdan sonra birinci onun tədbiri bizim aprel şəhidimiz Bəxtiyar qardaşımın qəbrini ziyarət etməyinə başlamışdı. Elə o zaman da biz dedik ki, demək artıq elə biz dediyimiz insan Görənboya təyin olunub və o cür də davam edir. Bir dənə şəhidimiz diqqətdən kənarda qalmır və qalmır. Bizim bacımız ümumiyyətcə istər özür istəyirəm, təmizlikçisi olsun, istər tikintiçisi olsun, hamının yanında olur. Hər kəsə əl çatandır. O evinə gedəndə piyada gedir. Hər gün rayon içindən. Tez-tez bazara dönür, çayçılarda olur. Bütün demək olar ki, çox sadə insandır və onun üçün qəbul günü yoxdur. Yəni, bunu bir mənalı şəkildə deyirəm. Onunla yaxınlaşıb sözünü demək hər bir vətəndaşa əl çatardı. Mən Allahdan arzu edərdim ki, başqa rayonların bacıları haqqında işi demək istəmirəm, o mənim səlahiyyətimdə deyil. Mən Allahdan arzu edərdim ki, bütün rayon bacıları Məhrəm müəllim Quliyev xasiyyətli olardı. Onun kimi insan sevər, dövlət sevər olardı. Onda maliyyə ki, rayonlarda problem olmazdı. Mən belə görürəm. Kollektivimizin hamısından razı qaldım. Çox sağ olun. Allah razı olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə Allahdan səbir diləyirəm. Qazilərimizə tezlə sağalıb ictimaiyyətə qoşulmaq arzu edirəm. Biz oğulları itirmədik, vətən itirdi. Əgər bizim övladlarımız qalsaydı, bəlkə də vətən üçün nələr eləməlidir. İndi də elədir. Öz canlarla, qanlarla 30 illik tarix yazdılar. Mən də fəxr edirəm ki, belə bir övladların anasıyıq. Allah onlara rəhmət eləsin. Şəhidlərimizin yeri nurla dolsun. Qazilərimizə Allah kömək olsun. Səbəbini də hamı bilir. Sahinin cənnətdəki ad günüdür. Ad günü mübarək olsun. Şəhadətin mübarək olsun. Sahil balam.
Qoy ananın bu gün gözləri aydın olsun ki, gör nə qədər şəhid anası gəlib, nə qədər qəhrəman anası gəlib. Onlarla qarşı-qarşıya, onlarla üz-üzə oturub, çörək yiyib. Sənin toy payını ehsan payı kimi yiyibdir. Qoy ehsanın qəbul olsun, zəhmətin halal olsun. Bütün şəhidlərin ehsanı qəbul olsun. Ana çağırır qapısının ağzından, balam gəl, balam gəl. Bala anaya nə cavab versə yaxşıdır. Şəhid olmuşam, ana gələ bilmirəm. Şəhid olmuşam, ana gələ bilmirəm. Ana durub paltarımı geyinə bilmirəm. Ana dursam da toyum tutuludur. Şəhid anaları ürəyinizin yarasına qurban olun. Nəhayət ananın yanında, Seyid Cəlalın yanında, Gəncədən gələn bir bala itirən gəlin ananın yanında, balanın yanında. O bir oğlu itirənlər səbr eləməli. Sağ olun. Sizin balalarınızı da qurban olun. Yerləri cənnət olsun. Mən bugün balamla fəxr eləyirəm. Ona görə fəxr eləyirəm ki, balam mənim gözümün nuruydu. Bu boyda eli qorumaq üçün şəhid oldu bugün o. Bugün mən onun ad gününü 22 il bundan qabaq elə bilirdim ki, dünyanı balam mənə verir. Amma bugün elə bilirəm ki, bütün dünyanın dərdini, qəmini mənə verib o. Sizin də dərdlərinizə qurban olum. Eyxlarınız var olsun. Var olsun ki, şəhid anaları, bugün məni burada tək qoymadınız. Çox sağ olun. Çox sağ olun, balamın qardaşlarının anaları. Biz bugün bacı olmuşuq, ona görə bacı olmuşuq ki, 3000 şəhid balalarımız bizi bugün bacı eləyir, ana eləyir. Nə deyim, qalan əsgərlərimizə deyirəm, Allah can sağlığı versin. Qazilərinizi Allah qorusun, inşallah ki, inşallah ki. Hər şey yaxşı olar, şəhidlərinizin də ruhu şad olar. Onlara qurban olum mən. Sağ olun. Allah köməyiniz. Fərzəliyev Samirin anasıyam. Bugün mən də gəlmişəm Sahil balamın cənnətdəki ad günü təbrik eləməyə. Yeri cənnət olsun. Mən ağlamayacağım. Ona görə ağlamayacağım ki, bizə düşmənlərimiz baxır. Qoy baxıb sevinməsin onlar. Əziz şəhid anaları, sizdən xahiş edirəm. Həməşə biz ağlayırıq. Amma gəlin, bu ekran arxasında ağlamayaq. Qoy düşmənlər görsün ki, bizim belə bir qeyrətli oğlanlarımız var. Qeyrətli oğlanlarımızın qeyrətli anası var. Başımızı dik tutaq. Qarabağ bizimdir. Azərbaycan bizimdir. Heç vaxt onların olmayıb, olmayacaq da. Bizim əskərlərimiz, soldatlarımız onların başını əzir. Onların qeyrətinə qurban olun. Mən bu sözü həmişə deyirəm. Deyəcəm də, ölənə qədər. Qeyrətli oğlanlarımızın başına dönün. Allah onları var eləsin. Amin. Ali Baş Komandanımız sağ olsun. Vətən sağ olsun. Mənim oğlum vətən oğludur. Mən oğlum Samirlə fəxr edirəm. Mən fəxr edirəm ki, mənim oğlum torpaq uğrunda şəhid olubdur. Qanı ilə tarix yazdı. Yaşasın Azərbaycan. Səni təbrik edirəm. Başını dik tut, şəhid anası. Biz ağlasaq da, neyləsək də, onu düşman görməsin. Həməşə ağlayırıq. Sənə qurban olum. Sən mənim bacımsan. Sənə canım qurban. Mən səni çox sevirəm. Sağ olun, var olun. Samirənin dərdinə şərik olub gələnlərin hamısına minnətdarımı bildirirəm. Çünki mən də Şəfiyev Daşqının anasıyam. Bunların hamısına minnətdarımı bildirirəm ki, belə dar günlə bir-birinin dayağında olmaq, yanında olmaq ən böyük şərəfdir. Mən də fəxr edirəm Daşqından. Fəxr edirəm ki, heylə bir oğla qulluq eləmişəm. Fəxr edirəm ondan ki, heylə bir evladım vətən oğluna qəhrəman olub. Fəxr edirəm. O arzu nə qədər böyük olsa da valideyn üçün. Amma başımı dik tuturam həmişə. Çünki o mənim qürur mənbəyimdir, mənim qəhrəmanımdır, mənim arzularını itirmiş balamdır, arzuların toy paltarı geyməyən balamdır. Deyirəm ki, hamımız tanıyaq, Leytinat Kənan Abdullayev.
Onun da senin balan kimi arzusu muradı gözünde kaldı. Onun 30 yaşını ben de birinci qeyd elədim qara torpaqda. Balam universitet qutarmışdı. Baş ağrısı vermək istəmirəm. Amma bir balaca istəyirəm tanıyasınız. Unibankda işləyirdim Mingəçevirdə. Aksaroçkada stol arxasında oturmuşdu balam. Böyük arzuları vardı. Amma neylə? Vətən hər şeydən irəlidir. O anadan, bacıdan, torpaq olmasa ana da olmaz. Yəqin ki, balalarımız bunları gözə alıb, könüllü yazdırdı. O zabit idi, bəli, serjant idi. Əskəri dövründə oxumuşdu. Sənin dərdinə qurban olun, bacı. Sənin dərdin bizim dərdimizdir. Biz hamımız bu acını, bu sızıltını yaşayırıq. Çünki hansı vaxt danışdırsaq, hansı kəlməni ağzımıza alsaq, ürəyimizdən qara qanlar axır. Çətindir biz analar üçün bunu danışmaq, bunu demək. Bunu yaşayan analar hamısı bilirlər. Amma yenə də dözürük, yenə də qürurla deyirik, danışırıq. Şəhadətin mübarək balanın. Şəhidin anası ürəyindən nə keçirsə, mənim də ürəyimdən o keçir. Nə deyə bilərəm? Şəhidin bacıları, analarım, hamısı mənim bacım anamdır. Mən də bu anıya deyirəm. Allah babasına rəhmət eləsin, yeri cənnət olsun. Hamısı körpədir, mən başa düşürəm, mənim də oğlum 25 yaşım, 26 yaşım, 40-ına düşdü. Qorlanma. Amma deyirəm, dekabrın 4-ü mənim balamı bir yaş keçirəcəm. İnşallah, sən bizim yanımızda oldun, biz də sənin yanında olacaq. Mən ona toy eləmişəm, nişanlı oğluma, amma yaş keçirəcəm ona, dekabrın 4-ü. Bacılarım, analarım, mən də sizi yolunuzu gözləyəcəm, cənnət olsun. Misafirlə qonşuyuq, balalarımız bir yerə getdi, bir yerdə də gəldilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin, anaların hamısının dərdinə şərikik. Nə deyə bilərik, Allah rəhmət eləsin hamısına, qəbirlər nurla dolsun. İkinci Qarabağ müharibəsində iştirak edən Əliyə Bəhruzun anasıyam. Mən Maştağa kəndindən 19 şəhid vermiş Maştağa kəndindən. Goranboy rayonuna sahilin ön gününə gəlmişəm, Samirə ananın yanına gəlmişəm. Bugün şəhid anaların hamısına Allahdan səbir diləyirəm. Allah şəhidimizin ad günü, cənnətdəki ilk ad günü mübarək eləsin. Anasına da, Samirə xanıma da səbir versin. Rəsulov Sahil, Qasımov Kamil, Ələkbərli Kənan, Məmmədov Murad, Əliyev Bəhruz haqqında qısa olaraq. Döyüş əməliyyatlarında biz 27-ci günü Ali Baş Komandanın verdiyi tapşırıq əsasən düşmənin əks həmləsinin qarşısını aldı. Və biz düşməni lazım olan istiqamətlərdə döyüş əməliyyatlarını yerinə yetirdik. Adını çəkdiyim mənim döyüş yoldaşlarım düşmənə yetərə qədər zərbələr vurdu. Bu günləri mən onların adını çəkəndə fəxrlə onların adını çəkirəm və onların anaların yanında başı dik dururam ki, çünki onların övladları mənim yanımda hər hansısa bir düşmənin, təxribatının qarşısını şərəflə yerinə yetirib alıblar. Yəni, bugünkü gündə şəhid anaları başlarını dik tutsunlar ki, onların övladları düşmənə lazım olan zərbəni vurub və bu günləri bizim şəhid qardaşlarımızın qisası yerdə qalmayıb. Biz bir hərbiçi olaraq başımız dikdi və şəhid anaların yanında biz özümüz, yəni arxeyin olmaqlarını, yəni onların övladlarının qisası alın. Ona görə də şəhid anaları, hər bir zaman şəhid ataları başlarınızı dik tutun, sizin övladlarınız vətən uğrunda cihad edib, torpaqlar uğrunda öz canlarından keçiblər, ən uca məqam şəhidlikdir və şəhidlik zirvəsinə çatıblar. Hər ananın, hər atanın övladı şəhid olmur. Halal çörəklə, halal yeməklə böyüyən övlad şəhid olur. Yalnız və yalnız Allah Teala həmən anaların, ataların, övladlarının şəhidliyi qismət edir. Bir daha şəhid anaların, ataların əllərini öpürəm ki, elə bir övladlar böyüdüblər. Çox sağ olun. Allah sizləri də qorusun bala, hamınızı, Allah hamınızı qorusun. Thank you.
Kasyan. Ben de bugün şehit sahilin mevhudunu tebriklemeye gelmişim. Sahilde benim oğluma bir yerde şehit oldular. Bunların arkasından anasını başlayalım. Bismillah Kamil'in Kasyan. Ben de tebrike gelmişim sahilin. Gününü Allah dört cennetler bulundur. Adını tebrik olsun. Hayırlı olsun. Allah rahmet eylesin. Tüm şahitlikler. Kancılara bir uygun olmaktan sağ olun. Hürmetli konuklar. Ben de Şefiye Taşkın'ın atasıyam. Şehit valideynler için çok çetindi. Ben her birinize sabır dilerim. Bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə, baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xədər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhd elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər qan üçün. Görün, 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün. Şəhidlik ən uca addır. Deyin sahil Rəsulova, Qarabağ artıq azaddır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. Bizi bir millət kimi qürurlu edən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bugündən belə Azərbaycan gəncləri elə yol tutmalıdır ki, vətəni üçün qorxmadan canlarını verən şəhidlərimizin haqqını ödəyə bilsinlər. Allah bütün şəhid ata və analarına səbir versin. Şəhidlərimizin yeri cənnət olsun. Qatil gülləsinə qurban gedərkən gözünü sabaha tikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim öyünməsin zülümləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümü kamına çəkdi şəhidlər. Onları susturmaq haqqı dindirər, qaraca torpağı qiymətləndirər, donan vicdanları qeyrətləndirər. Axı el qeyrəti çəkdi şəhidlər, tarixi yaşadıb diləyimizdə, bir yumruğa döndük o gecə bizdə, yıxıb köləliyi ürəyimizdən, cəsarət mülkünü tikdi şəhidlər. Atalar, qardaşlar, bacılar gəlir. Ancaq onların hamısından əziz bugün kimlər gəlir? Sahillə döyüşən oğlanlar. Onların qarşısında baş əyirəm, şəhid analarının qalıq onların qarşısında baş əyirəm. Bir ana kimi, bir nənə kimi, onunla görə ki, onlar bizim balamızın şəhidini orada qoyur. Bizdən çox, valideyindən çox onlar əziyyət çəkib, onları gətirib. Bir də Kənanın maması demişdi ki, balam darvazadan girəndə onun çəhməsindən öpülür. Seyim bilir, sizin hamınızın çəhmənizdən yox, hamınızı ürəyimə qoyuram. Hamınıza can sağlıq, vuruşan qollarınız həmişə möhkəm olsun. Sünən beyniniz həmişə düzgün, hafizəmiz düzgün işləsin. Atanıza, ananıza, qalan oğlanları can sağlığından valideyninin yanına girsin. Hamınızı bağrıma basıram. Ey vay indi kalkarı giyinən balalar. Hamınız mən balalar. Bizimki şəhid olub dəni demirəm. İstəmərəm heç kəsin balasına heç nə olmasın. Canı balaları o dağlarda, meşələrdə qoyur. Amin inşallah. Amin. Bütün şəhidlərimizin məkanları cənnət, şəhadətləri mübarək olsun. Cənnətdəki olan ad günlərini təbrik edirik. Şəhadətləri mübarək olsun, qardaşlar.